Hər vaxtınız xeyir. Klaviatura işığını qaldıraq. Gecədir çünki. The sex fry. It is your funeral. Yəni ki, Let for Dead'in 2008-ci onu Let for Dead'in sonuncu yolu. Nəysə. Başlayaq. Почему ты так в этом уверен? Montab. Okey, getdik. Başlayaq. Qırğın başlayacaq biraz. Осторожно. Перезаряжаю. Yaxşı. Смотрите. Смотрите. Tapanca var, gözəl. Bilirsiniz də, iki dənə tapancana getmək mənim. Konkret ürəyimdədir, konkret. Burada nə var? Burada... Вот таблетки! Таблетка var, grabim diyor. Держи! Вон там! Вон там, yəni atam, orada nəsə var, getdik. Tapmamışdı. Тут оружие. Здесь оружие. Здесь оружие. Где тут надо? Ага, где-то. Где? Сейчас. Мне не где-то попало. Перезаряжаю. Вон там. Здесь оружие! Здесь оружие! Беру таблетки. Граната! Внимание! Заряжаю! Здесь оружие! Gəlirsən, neyniyəcəksən mənə? Neyniyəcəksən də mənə? Neyniyəcəksən?
gəl, üstünüzə gəl. Gəl də ataş. Elə yerdə qalsan yaxşı. Hələ, hələ kimdir, hələ qapanma var oy yandırdım çok idi yeri var qırğındı ataşda oradan gedə bilmirik takış şöyle pəncərədən gedək ora bağlıdır ev yox bunu götür çünki tanrı istəyir ki tanrı yetişib tanrının gəlmək vaxtı yetişib qanrı Вон там! Здесь оружие! Автомат Tanrı səsi gəl qanrı Вот патроны! Qırğın eləyəcək. Ha, qaqaş, ataş. Amma sən gedim səndən, mənlə yəni işi var orada, yaxşı. Çox, hedələrini qaldırdım. Я с тобой. Смотрите. Чисто. Смотрите. Готовы? Окей. Фрэнсис. Все готовы? Понял. Окей. Да, конечно. Готовьтесь. Я открываю дверь. Aç görək qapı açıldı. Qapı açıldı. İrəliyək. Görək aha toplar. Qatar burada nəsə olur. Qəza baş verir. İrəliyək. Вон там. Вон там. Скоро. Вперёд. Смотрите. Здесь поближе. Gerek yürü evden ama bir pazar, bir pazar. Беру снайперскую винтовку. Biraz baştan vurmak istemeyi, baştan. Перезаряжаю. Беру таблетки. Блядь.
Перезаряжаю! Отличный выстрел! Ведьма! Здесь оружие! Здесь оружие! Ведьма! Хватит! Ведьма, кошмар мне! Beyin yok. Geri zaryajayo. Beyin çökmeyin, beynin. Gördüğünüz ağızlarına sen yer. Geri zaryajayo. Поторопите! Okey, kapı bağladım. O en çok
ən çox mən öldürmüşəm 215. Ən çox vurum mən vurmuşam 1214 tanga, tanga ən çox vurum mən vurmuşam. Nə gözəl. Bir başqa. Vurumda da gördüm. İkinci şeydə çıxdı. Aptekamızı geyinək, liseyni olaq, geyinək nə edir? Liseyni olaq. Bu nə qopu прямо за углом. Смотрите, не пропустите. Меня убивает твой оптимизм, лодь. Я, пожалуй, утоплю лодь. Спасибо. Конечно. Чего ты добился? Право сдох. Не дергайся, я вылечу тебя. Ты со мной, который лично дует. Спасибо. Я у тебя в долгу. Подождем тут. Qaçır ki, hara qaçırsın ha? Axınlar. Perezirəyəm. Gövdə patlama var buna. Ağıllı ol, ağıllı ol, başını qaçır.
бомба! Оставить себе. Вот, я припас это для тебя. Вот патроны. Здесь оружие. Перезаряжаю! Не знаю.
Перезаряжаю! Торопитесь! Да, меня устраивает. Скорее, не спать! Да. Да. Кому-то это точно пригодится. Здесь оружие! Молотова! Нет! Не бойся, я прикрою. Я прикрою. Скорее! Я с тобой. Да. Да. Живее! Я с тобой. Я прямо за тобой. Да торопитесь! Я позади. Скорее! Скорее, скорее, там. Я позади.
Молотов! А, молотов, верь, а, верь, бедам, молотов. О, о, не. Он не отнывится, что ли. Yoxsa sən təqiqdə gəlinlər ki, gəlib nəsə eləyəcəklər. Nə eləyəcəksiniz də? Hı, balaz ataşlar. Neysə, qapını bağlayaq. Bağışlayın. Я уже забыл, каково это. Çaynik aynamışdı, getdim, çandırdım. Biraz da sərbəstsən, bu sərbəst olmağına görə də bağışlayın. Sərbəst olmalıyam. У меня кое-что для тебя есть. Само лечение, окей, özümüzü təmin edək, remont edək. Ya, bu çox təmin edək. Ложись! Ложись!
kasır gelir beni bulmalı. Hara kasırsan? Kimden dabro alıp kasırsan? Kime dememiş gelirsen? Neyini mi istiyorsan? Gel göre bırak. Вон у моста есть лодка. Мы можем взять. Вот патроны. Если запустим генераторы, то сможем поднять мост. Давайте подождем минуту. Туда. Скорей, народ! Вот патроны! Классный выстрел!
Бегите на мост! Мы это сделали! Скорее на мост! Тебе нужно подлечиться. Neyse. Oyun severler Left 4 Dead 2008 oyunun sonuna geldi. Aklınızı yol boyu kurtardı. İsteyirəm ki növbəti oyunda Left 4 Dead 2 yani 2 Left 4 Dead 2-ni çəkişlərinə alalım. Yani oyunu YouTube'a salın. Videonu bəyənin. Əgər bəyənirsinizsə kanalımı da bəyənirsinizsə zəhmət olmasa abunə olun, əgər istəyirsinizsə xoşunuz gəldisə yəni. Nəysə, gələn oyunlarda görüşənə dək Allah amanında, özünüzə yaxşı baxın.